Salam dəyərli izləyicilər, axşamınız xeyir olsun. Bugün sizə Xırdalanda deməli, Padmaya qiymətinə təklif olunan tam təmirli, hazır alıb köçüb yaşaya biləcəyiniz bir mənzil təqdim edirəm. Deməli, bura mənzilimizin dəyərli izləyicilər giriş hissəsidir. Görürsünüz, giriş qapısıdır. Çox geniş giriş hissəsi var. Çox gözəl qiymət təklif olunur. 62 kvadratdır, 62.000 manata təklif olunur. Real alıcıya yenə bir daha indirim olacaq və Padmaya qiymətidir bu. Padmaya qiymətinə təmirli mənzildir. Bu gördüyünüz, dəyərli izləyicilər, evimizin qonaq otağı, üzr istəyirəm, yataq otağıdır. Belə bir yataq otağı var. Yataq otağının pəncərəsi qonaq otağına baxır. Deməli, bura evimizin sanitar qovşağıdır. Görürsünüz, belə səliqəli bir sanitar qovşağı var. 6 mərtəbəli, qazlı, liftli və binamızın altı qarajdır. Evimiz yerləşib hündür birinci mərtəbədə, yəni 6-5 metr hündürlüyündə qarajdır. Yerdən deyil köhnə binalar kimi. Deməli, bura mənzilimizin mətbəx hissəsidir. 2 otaqdır, mətbəxi ayrıdır. Yəni, zal studio deyil. Mətbəxdir. Mətbəxindən balkonuna çıxışdır. Görürsünüz, evimizin balkonudur. Deməli, evimiz yerləşir Xırdalanda, 2 və 9 nömrəli məktəbin yanında. Avtobus yoluna 100 metr məsafədə, yəni binamızın yanından keçən avtobus 20 yanvar və Əcəmiyə doğru hərəkət edir. Görürsünüz, burada evimizin qonaq otağıdır, belə bir geniş qonaq otağı var. Dəyərli izləyiciyə bir daha xatırladım, Xırdalanda 2 və 9 nömrəli məktəblərə yaxın 2 otaqdan ibarət 62 kvadrat mənzilimiz satışa çıxıb, satış qiyməti 62.000-dir, yəni kvadratı 1000 manatdan təklif olunur. Binamızda kommunallar mövcuddur və lifti var. Birinci mərtəbədə yerləşir, amma hündür birinci mərtəbədir. 6 qarajdır. Dəyərli izləyicilər, sizin də Xırdalanda əmlakınız varsa, əmlakını satmaq istəyirsə bizimlə əlaqə saxlaya bilərsiniz. Tez zaman çəkib satışan ayrılarıq. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Kanala abunə olub videolarımızı bəyənməyi unutmayın. Bu günlük bu qədər. Çox sağ olun, təşəkkür edirik.